Bakı küçələrində rastımıza çıxan bir neçə nəfərdən soruşmuşuq ki, ən çox hansı dövlət qurumunda rüşvət halları ilə üzləşiblər. İzləyək. Təhsil, səhiyyə hamısında var. Prokuraturadır, şeydir, digər icra hakimiyyətidir, bələdiyyələrdir, hamısıdır korrupsiya var. Vergilərdir. Baxmırlar, kasıbsan, dövlətlisən, ancaq rüşvət verməlisən. Həm həkimə qoyursan cibinə. Həm də hökumətə ödəyirsən. Uşaq doğumur evində. İndi bu dəqiqə bugün saat 1-in yarısından, 1-in yarısından mənim qardaşımın qızı olub da indi. 1500 manat. Nə deyirsiniz? 1500 manat. Oradan bir şey gətirəndə yenə pul istəyirlər. Oradan nəsə eləməyə yenə pul istəyirlər. Qayı. Bu Bakı küçələrində fikrini öyrəndiyimiz bir neçə nəfərin dedikləri idi. Onu da qeyd edək ki, sorğuda adı çəkilən dövlət idarələrinin rəhbərləri bir qayda olaraq onlarda rüşvət və korrupsiya iddialarını inkar edirlər. Onlar bəzi xırda pozuntuların bütövlükdə rəhbərlik etdikləri sahəyə xas əməl olmadığını deyirlər. Bununla belə vaxtaşırı hansısa dövlət qurumunda rüşvət və korrupsiya ilə bağlı gurultulu həbslərlə bağlı xəbərlər yayılır. Dövlət Təhlükəsizlik Xidməti vaxtaşırı müxtəlif dövlət qurumlarında əməliyyatlar keçirir. Son bir ildə ondan çox icra hakimiyyətinin başçısı və digər vəzifəli şəxslər saxlanıb. Bu həbslərdən sonra Prezident İlham Əliyev deyib ki, heç kim qanundan yaxasını qutara bilməyəcək. Korrupsiya və rüşvətxorluğa qarşı mübarizə Azərbaycanda sözdə yox, əməldə aparılır. Azərbaycanda bu məsələlərə dözümlülük sıfır səviyyəsindədir və hesab edirəm ki, gördüyümüz işlər bunu təsdiqləyir.